Vaşinqtonda Tehranı terrorizmin sponsoru adlandırırlar. İsraildə isə İranı 8 ayaqlı su heyvanına bənzədirlər. Benjamin Netanyahu niyə İsrail birbaşa İrana hücum etmir sualına belə cavab verir. Kim deyir ki, biz İrana hücum etmirik? Biz də edirik. İran 8 ayaqlının başıdır. Husilərdən tutmuş Hizbullaha, Hamasa qədər gördüyünüz hər şeyin arxasında İran dayanır. 8 ayaqlının 3 ürəyi, 9 beyni, mavi qanı olur. Üzərkən ürəklərindən biri dayanır, bu zaman yorulur. Yorulanda sürünməyə başlayır. İran da bu qədər cəhbədə savaşmaqdan yorula bilər. Hələli isə İran savaşır az qala dünya ilə. İndi Qırmızı Dənizdə yaşananların nəyə səbəb olacağı proqnozlaşdırılır. Təbii ki, burada Amerika Birləşmiş Ştatlarının da xüsusi rolu var. Vaşinqton ilk gündən İsrailin yanındadır. Sülhə yox, müharibəyə meyillidir. Yaxın Şərqdə yeni müharibə yoxsa müvəqqəti gərginlik? Əsas sual budur. Yəməndə İranın dəstəklədiyi husilər Qırmızı dənizdə gəmilərə hücumlara davam etdirirlər. Bu hücumlar dünyanın ən mühüm dəniz yollarından biri olan Bab-ül-Məndəb boğazının təhlükəsizliyini təhdid edir. Husilər kimdir? Niyə gəmilərə hücum edirlər? Bu hücumlar qlobal iqtisadiyyata necə təsir edir? Yaxın Şərqdə İsrail və Həmas qarşı durması davam etdiyi halda regionda yeni müharibənin alovlanması an məsələsidir. Husilərdən ibarət hərbi birləşmələrin Qırmızı dənizdə xüsusilə Birləşmiş Ştatlar, Britaniya və İsrail gəmilərinə hədəfə alması isə bu anı yaxınlaşdırır. Qəzza zolağında siyanist varlıq tərəfindən ən iyrənc qətillərə məruz qalan Fələstin xalqının şikayətlərinə dəstək olaraq və Birləşmiş Ştatlarla İngiltərənin ölkəmizə qarşı təcavüzünə cavab olaraq Yəmən Dəniz Qüvvələri Uca Allahın köməyi ilə Ədən körfəzində Birləşmiş Ştatların gəmisini hədəfə alan hərbi əməliyyat həyata keçirib, zərbə dəqiq və birbaşa olub. Husilər rəsmi adı ilə Ənsarullah Yəməndə fəaliyyət göstərən şiə qrupudur. Hərəkatın adı qurucusu Hüseyin Bədrəddin Əl-Husinin adından götürülüb. İrandan maliyyə və hərbi dəstək alan Husilər ilk dəfə 2004-cü ildə silahlı Hüseynə başladılar. 2014-2015-ci illərdə paytaxt sənanı və parlamenti ələ keçirdilər. Ölkə daxilində də dəstəkçiləri az olmayan Husilər İsrailə yardım daşıyan gəmiləri hədəfə aldıqlarını iddia eləsələr də görünən odur ki, bu hücumlar ticarət gəmilərindən də yan keçmir. Husilərin əsas məqsədi dənizdə istənilən hərəkətin qarşısını almaqdır. İsrail əlaqəli istənilən ölkənin gəmiləri dərhal vurulur. Bu da onların Qəzzadakı fələstinlərə humanitar yardımın çatdırılmamasına etiraz növüdür. Hazırda dünyanın dəniz daşımalarının 30%-i Süveyş kanalından keçir. Bununla da bu təhdid bütün dünyanı narahat edir. Bir tərəfdən həm də neftin və yanacağın qiyməti artır. Mən Husilərin aktivləşməsini İranla yanaşı həm də Rusiya amili ilə bağlayardım. Çünki Rusiya və İran bu cür situasiyalarda bir-birinə yardım edir. Düşünürəm ki, bu uzun müddətli məsələ olacaq və o zamana qədər davam edəcək ki, İsrail ilə Fələstin arasında məsələ müəyyən şərtlərlə qismən həll edilsin. Ədən körfəzi və Qırmızı dənizdən keçən gəmilərin gecikməsi artıq Avropa istehlak bazarında qiymət artımına gətirib çıxarır. Hərbi siyasi gərginlik uzun müddət davam edərsə, bu təkcə bölgə ilə məhdudlaşmayacaq. Amerika Birləşmiş Ştatları və Böyük Britaniya husiləri dayandırmaq üçün hava və dəniz əməliyyatlarına başlayıb. Hətta paytaxt Sənaa zərbələrə məruz qalıb. Siyasi şərhçilərin fikrincə, Birləşmiş Ştatlar və Britaniyanın husilərin mövqələrinə zərbə endirməsi beynəlxalq hüququn aşkar şəkildə pozulmasıdır. Qəzza zolağında davam edən İsrail-Həmas müharibəsində Birləşmiş Ştatlar açıq şəkildə İsrailə dəstək verməklə bölgədə öz məqsədlərinə çatmaq istəyir. İlk gündən daşınan hərbi baza funksiyası kimi xarakteriz olunan, daşınan hərbi bazalar adlandırılan hərbi gəmilərini Aralıq dənizi sahillərinə yerləşdirdi. Və burada da Birləşmiş Ştatların əsas məqsədi İran və Türkiyənin prosesə müdaxilə etməsinin qarşısını almaq idi. Birləşmiş Ştatlar çox yaxşı bilirdi ki, Həmas-İsrail savaşı bütövlükdə İslam dünyasının özündə bir silkələnmə yaradacaq. İslam dünyasının lideri olmaq iddiasında olan ölkələri, xüsusən də Türkiyə və İranı prosesə müdaxilə etməsinə səbəb olacaq. Bəs regionda davam edən gərginlik artaraq qonşu ölkələrə də sıçraya bilərmi? Hadisələr necə inkişaf edə bilər? Yəni hal-hazırda Husilərə İranda
Çində, Rusiyada və Türkiyədə mən hesab edirəm ki, ən müxtəlif kanallarının dəstək verirlər. Çünki onlara ən yaxın məsafədə Cibuti'də bir neçə ölkənin hərbi bazası yerləşir. Orada hətta Çinin də, İranın da, Birləşmiş Ştatların da, bir-birinə zid qüvvələrin demələr, hər birinin orada hərbi bazaları var. Və həmin bazalardan mən hesab edirəm ki, elə İran, Çin və Rusiya çalışacaq ki, sona qədər Husilərə dəstək versin. Görünən odur ki, Ədən körfəzində cəryan edən hadisələrin yaxın günlərdə səngimək ehtimalı çox azdır. Əksinə, bölgədə yeni müharibə gözləntiləri artır. Belə davam eləyərsə, dünya bazarında bahalaşma, xüsusilə neftin qiymətinin artması da qaçılmaz olacaq.